Hər vaxtınız xeyir olsun. Mən bugün hazırladığım stəkanlarda deserti sizlərlə də bölüşmək istəyirəm. İnanıram ki, xanımlarımız bu videodan da yararlanacaqlar. Şirniyyatı hazırlamaq üçün bizə lazımdır əvvəlcə biskviti hazırlamaq. 5 ədəd yumurtanı ağlı sarılı mikser əlavə edirəm. Və üzərinə 1 stəkan şəkər tozu əlavə edirəm. Şəkər tozu ilə yumurtanı ağarana qədər 2-3 dəfə artana qədər qarışdırıram. Bunlar ağarana qədər unu hazırlayıram. Bir stəkan götürdüyüm unla kakaonu 50-50-yədir. Gördüyünüz kimi yarı kakao, yarı da un. Üzərinə bir paçka qabartma tozu əlavə edib əliyirəm. Bütün şirniyyatlarla xanımlar, unu əlimək məsləhətdir. Unun da havalı olur. Hazırladığınız şirniyyat da çox gözəl alınır. Budur artıq 3-4 dəfə yumurta ilə şəkər tozu artıb. Qatılığı bu qatılıqda olmalıdır. Mikseri bir kənara qoyuram. Hazırladığım unu qarışıma əlavə edirəm. Artıq mikserlə yox, spatula ilə aşağıdan yuxarı qarışdırıram. Tam qarışdırmaq lazımdır ki, içərisində un topaları qalmasın. Əgər biskvitim kakaoludursa, xanımlar, mən ora vanil əlavə etmirəm. Kakaonun özünün gözəl ətri gəldiyi üçün ehtiyac yoxdur bura vanil əlavə etməyə. Əvvəlcədən isidilmiş 220 dərəcəli sobada yarım saatdan da biraz artıq mən də bişirir. 32 dəqiqəyə, 33 dəqiqəyə biskvitim hazır olur. Sobanızın dərəcəsini özünüz ayarlayın. Biskviti sobaya qoyarkən tez-tez açıb baxmayın. Bir qoyun biskviti, bir də götürün. Bişdikdən də sonra sobanın qapısını sırazı açmayın. Biraz gözləyin xanımlar. Bir 5 dəqiqədən sonra sobadan çıxardın biskviti. Ağzı üstə setkanın üzərinə qoyun. Bütün xırdalıqları izah etdim. İnanıram ki, yetərin qədər məlumat topladınız. Budur. Biskviti formadan çıxartdım. İstidi. İkiyə bölürəm ki, biraz da tez soyusun. Budur yumşaq biskvit alındı. Sonra isə biskviti bu qayda ilə ovuram. Tam ovulmalıdır. Blenderdən də ova bilərsiniz. Əvvəlcədən hazırladığım şirniyyat stəkanlarına, desert stəkanlarına hər bir stəkana bir qaşıq biskvit əlavə edirəm. Desertim məndə 5 ədədi Snickers olacaq, 5 ədədi isə malinalı olacaq. Kəsmişli krem əlavə edirəm. Kremin resepti də kanalımda var. Sonra isə üzərinə karamellə yer fıstığının qarışığını əlavə edirəm. Buna da hər bir stəkana bir qaşıq əlavə edirəm. Dediyim kimi 5 ədədi malinalı, 5 ədədi də Snickers olacaq.
Digər 5 ədəd isə marinalı konfeti əlavə edirəm. Hamılar, əlinizin altında hər hansı bir cilə meyvə varsa, konfeti hazırlamaq istəyirsinizsə, 200-300 qram meyvəni qabın içərisinə əlavə edin. Üzərinə 50-60 qram şəkər tozu və 60 milli, 50 milli su əlavə edin. Göz ayarı götürürəm mən. Ocağın üzərində qaynara düşənə qədər qarışdırın. Sonra isə 1 çay qaşığı nişasta, fərq etməz kartoşka və yaxud da qarğıtalı 2-3 xörək qaşığı su ilə həll edin, qarışdırın və meyvənin üzərinə əlavə edib tez-tez qarışdırın ki, topalanmasın. Sonra soyudun. İstədiyiniz tortlara və yaxud da belə bir desertlərə istifadə edin. Yenidən üzərinə kəsmişli krem əlavə edirəm. Sonra isə karamelli krem, Snickers, biberlərinə malina. Üzərini isə zövqə görə şokolad tikələri, gördüyünüz kimi Snickers ayırmışam. Yer fıstığı əlavə etmişəm. Malinanı da üzərinə quru malina paçkalarda satırlar. İnanıram ki, şirniyyat ləvazimatları mağazalardan siz də əldə edə bilərsiniz. Və onlardan istifadə edirəm. Gözünüzün qarşısında belə bir şirniyyat hazırladım. İnanıram ki, bu videomdan da yararlanacaqsınız. Fikirlərinizi bölüşərək kanalıma dəstək olun. Allaha əmanət olun. Yeni videoda görüşənə qədər. Hələlik.